وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. سورة شيخ فوزان تكفير ميتلة تكفير إفراط وتفريط arasında meselesini okuyoruz. Şeyhin danışığın fikirlerin elhamdülillah ve ümumiyyətlə bilirik ki, bilin ki, məsələ mühümdir, məsələ ciddidir, təkfir məsələsi və ona görə bundan çox danışmaq lazımdır. Birinci səbəb nədir? Səbəb budur ki, çox yayılıb. Təbii ki, biz hələlik özümüzdən danışırıq, qardaşlar, kitabı başlamamışıq. İkinci, uşağım uşağı götürüb, necə deyirlər, məsələləri. Yəni, hər kəs danışır təkfirdən. Ona görə danışmaq lazımdır. Və üçüncü, təkfir bəzi təhlükəli məsələlərə qapı açır. Və qapı açan məsələlər hansılardır? Məsələn, xuruca. Bəzi qadağanları icazəli göstərir. Məsələn, xuruca. İkinci, ölmə. Çünki təkfir eləyənlər, xuruc eləyənlərin çoxsuna fikir verirsək, təkfir eləyib çıxırlar. Və təkfir səbəbdir. Həmçinin ölmə. Çünki bəzi avamlar təkfiri götürüb, təkfir eləyib, deyirlər, hamısını öldürmək lazımdır. Və nəticələndən, məsələn, ayrılmağa, çünki təkfir eləyəndən sonra ailə ayrılır. Nəticələndən, məsələn, ölkələr dağılır, xarabaya çevrilir, haqlar tapdalanır və s. və s. Ona görə təkfir mövzusu, qardaşlar, mühümdir. Ona görə qayıdırıq həmişə təkfirə. Və hələm az oxuyuruq, az danışırıq. Ona görə bu mövzu mühüm mövzudur və bundan oxumaq lazımdır, həmişə yer ayırmaq lazımdır bu məsələyə. Danışmaq lazımdır, öyrətmək lazımdır, öyrənmək lazımdır. Və şeyxin də, əlhamdülillah, ona görə bu kitabı, balaca kitabçanı seçmişik. Və həmçinin, xüsusən də Şeyx Fozandan olmağı. Çünki bilirik ki, təkfir əhli, onlar Şeyx Fozana bəzi növləri, onlar da neçə növdür. Bəzi növləri, hətta Şeyx Fozana təkfir edirlər. Lakin bəzi növləri götürürlər Şeyx Fozandan. Lakin hansı sözlərin? Ümumi sözlərin. Ümumi sözlərin, çünki heç bir alim hər bir işə təfsilat verib, verməyib. Müəyyən səbəbləri görə, vaxt olmur hərdən, görürsən, adam yorulur, hərdən suallara qısa cavab verir. O məqamda, ümumən cavab verəndə, bəzi bidət əhli götürürlər o cavabları, başlayırlar ki, şeyx belə dedi, məsələn, hansı şeyx. Lakin təfsilatı gedəndə, aydın olur şeyxin muradı nədir. Ona görə, xüsusən təhlükəli məsələlərdə təfsilata varmaq lazımdır. Ümumən götürüb, hansısa bir sözü eləmək olmaz. Xüsusən də belə məsələlərdə. Ona görə, bidət əhli təkfirçilər xüsusən, onlar məsələn, şeyxin hərdən bəzi ümum sözlərini götürürlər, deyirlər ki, şeyx məsələn, tutaq ki, kafir görür bunu, şeyx bunu kafir görür, şeyx deyir ki, öldürün hamısın, nə bilim, belə, məsələn də, məsələn. Amma əlhamdülillah, Şeyx sələfidir, hal-hazırda mövcuddur, əlhamdülillah, sələfidir, sələfi mənhəcindədir, əlhamdülillah. Və ona görə şeyxin, xüsusən də bu kitab, demək olar, təfsilat verir, məsələ də tam olmasa da, geniş olmasa da, əlhamdülillah, təfsilat verir. Ona görə təfsilata varmaq lazımdır. Hərdən bir dənə alimin sözün başa düşməyəndə təfsilata varsan, təfsilat aydınlaşdırır. Ona görə Şeyxülislam da deyir, rahimallah, ki, bidət əhli, ümumiyyətlə, xurafat əhli, onlar ümumən götürdüklərinə görə, iman, küfür, əhkam məsələlərində ümumən götürdüklərinə görə azıblar. Əgər onlar təfsilata varsaydılar, təfsilata haqq olaraq aydın olardı. İman, küfür, əhkam məsələlərində.
Ona görə bu kitabça balaca olsa da böyük fayda mühümdir. Və xüsusən və ümumən məsələ özü mühümdir. Küfür məsələsi, hakimiyyə məsələsi. Və bu gün hakimiyyədən danışanda hərdən bəzilər belə baxır deyir, bu deyəsən hansı partiyanın üzvüdür. Və ya bu yaltaqdır, və ya bu nə deyəsən cif veriblər, və ya bu işləyir, və ya belə şeylər, səfirlər belə şeylər danışır. Ona görə başa düşmürlər ki, bu məsələ dinimizin məsələsidir, dinimiz əmirliyi. Və bu məsələ problem olduğuna görə danışmaq lazımdır. Və bəzilər də deyir, yox, mən danışsam, deyir, mən yaltaqam, ona görə danışmaq. Çox danışmaq da lazımdır, yaltaqlıqdır və s. Hətta dindallardan bəzilər, belə səfihlərdən belə fikirləşənlər var. Hələn biz cahillərdən danışırıq. Ona görə, amma məsələ təbii ki, onlara fikir vermək lazımdır. Məsələ mühümdir, təhlükəlidir. Danışmaq, təfsilat vermək, öyrətmək hamımıza vacibdir, qardaşlar. Dayıb, ona görə şeyxin bu risaləsi mühümdir. Və biz ona görə müraciət edirik, oxuyuruq, əlhamdülillah. Və sonra şeyx deyir ki, deməli, səhifə 15-də qaldıq, ha? Şeyx deyir, rahimahullah, afidullah, əl-hukumə bit kufur. Küfürdə hökum vermək. Və ləkin il-hukum bil-kufur aləl-muslim əmrun xatirun ciddən. Yəni, müsəlmana küfür hökum vermək ən təhlükəli məsələdir. Lə yətəvəlləhu illə əhlil elm. Buna ancaq elm əhli qoşula bilər. Və əhlül basira əlləzinə yəhkumuna bimucubi ədillətil kitabi və sünnə və lə yədxulu fihi l-cəhələ və ləv kənə indohum qayra və indohum məhəbbətun lid-din. Sonra Şeyx Rəhimullah buyurur ki, Hafizəhullah, bu məsələyə bəsirət əhli, alimlər qarışmalıdır. Onlar da kitab və sünnənin dəlillərinə əsasən hökum verəcəklər. Amma Şeyx deyir ki, Hafizəhullah, bu məsələyə cahillər girməməlidir. Cahillərə girməməlidir, xüsusən də onlardır ki, dini sevdiklərinə görə və ya dinə qeyrətləri artıqlarına görə əhli məsələlərlə girmək olmaz məsələyə. Ola bilər, insan dini sevsin, ola bilər, qeyrəti dinə qeyrəti çəksin və s. Amma o demək deyir ki, sənə təkfir eləmək olar, şeyx onu demək istəyir. Və sonra deyir, فَلَا يَجُوزُ لَهُمْ أَنْ يَدْخُلُوا فِي هَذَا الْبَابِ مِنْ غَيْرِ بَصِيرَةٍ وَمِنْ غَيْرِ فِقْهٍ فِي دِينِ اللّٰهِ فَإِنَّ التَّكْفِيرِ خَطَرٌ عَظِيمٌ فَإِذَا قَالَ الْمُسْلِمْ لِأَخِيهِ يَا كَافِرِ يَا فَاسِقِ يَا عَدُوُّ اللّٰهِ فَإِذَا لَمْ يَكُنْ كَذَلِكِ إِذَا لَمْ يَكُنْ الْمَقُولِ فِيهِ ذَلِكَ كَذَلِكِ فَإِنَّ هَذَا يَرْجُعُ عَلَى الْقَائِلِ ولا حول ولا قوة إلا بالله. Və ona görə şeyx deyir ki, rahimehullah, təhlükəli məsələ olduğuna görə təkfir, təhlükəli məsələ olduğuna görə bu məsələyə ancaq elmli məsələlər bilən adam girməlidir və çünki təhlükəli nə üçün deyir? Və bu məsələyə görə çünki əgər biri bir müsəlman bir başqa müsəlmana desə, ey kafir, ey fasik, ey Allahın düşməni, əgər o həqiqətən kafir və ya fasik və ya Allahın düşməni olmasa həqiqətdə, o məsələ qayıdır onun özünə. Onun özünə qayıdır. Və ona görə şeyx deyir, rahimullah. Sonra deyir ki, rahimullah, فَلْيَتَسَبَّتُ الْاِنْسَانِ مِنْ هَذَا الْأَمْرِ الْعَظِيمِ وَلَا يَدْخُلُ ف۪يهِ اِلَّا عَلَى بَصِيرَةٍ وَرُؤْيَةٍ لِأَلَّا يَنْزَلِقَ فِي التَّكْفِيرِ فَيَكُونُ مِنَ الْخَوَارِجِ. Ona görə bir müsəlman bu məsələyə bəsirət gözünə elmlə girməlidir ki, hətta dəqiqləşdirməlidir, sabit olmalıdır, hətta təkfirə, haqsız yerə təkfirə girməsin və xavariclərdən olsun. Gördün? Şeyx deyir ki, xavariclər, əsasən çünki xavariclər bu məsələni
şirdiblər, məsələn, səbəb olub, olan xoruc etməklərinə və s. Deyir ki, Şeyx Rəhimullah, Lənnəl xavaric innəmən dallu min hədəl bəb. Çünki xavariclər məhz bu babdan, bu əsasla zəlatə düşdülər. Buna görə, təkfirə görə. Lənnəhum həkəmu alə sahabəti Rasulillah sallallahu aleyhi ve sellem və lə siyəmə alə ba'dul xuləfəər raşidin alə Uthman və Ali həkəmu aleyhim bil küfür fəmə bəlükə fīmən dunəhum fəl xavaric innəmə ətəv min cəhlihim mə ibadətihim əşşədidə və xovfihim min Allahi və kəsrəti salatihim və siyamihim və tilavətihim bil Qur'an lənnəhum dəxalu hədəl mədxəril xatar fədallu və adallu və lə həvlə və lə quvvətə illə billəh. Ona görə xavariclərdən danışır indi şeyx, deyir ki, xavariclər cahillilərinə görə baxmayaraq ibadətdə şiddətli idilər, Allahdan qorxurdular, namaz, çoxlu namaz qılırdılar, oruç tuturdular, Quran oxuyurdular. Lakin bu üslubla gildiklərinə görə, yəni kitab və sünnənin əslindən döndüklərinə görə bu məsələdə və cahil olduqlar olub, bu məsələyə olallıq olmadıqlarına görə, gildiklərinə görə hətta bəzi sahabələr təkfir edirlər və xüsusən də Raşid xəlifələrdən Ömər və Osmanı, daha doğrusu Raşid xəlifələrdən Osmanı və Əlini və hətta öldürdülər. Hətta öldürdülər Osmanın əlini və azdılar bunda və azdırdılar. Bunda azdılar və azdırdılar. Ona görə bu təhlükəli məsələdir. Şeyx deyir ki, Rahimullah və deyir ki, sonra Afidullah və sonra hədis gətirir və deyir ki, və qəd qalə fihim ən-nəbi sallallahu aleyhi ve sellem təhqquruna salatahum ilə salatihim və siyamukum ilə siyamihim və ibadatukum ilə ibadatihim yəqraunə Əl-Qur'anə fələ yətəcəvəd hənəcirəhum yəmrquunu minəd-dini kəmə yəmrquu səhmu minəl-rəmiyyə fəidə ləqitimuhum fəqtuluhum liən ədraktuhum ləəqtulənəhum qatlə ədin fəinnə fi qatlihim əcran limən qatələhum. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem ola barədə danışırdı, deyir namazları namazlarımıza oxuşacaq, orucları orucumuza, ibadətimizə Quran oxuyacaqlar, lakin Quranları boğazdan yuxarı keçməyəcək, yəni başa düşməyəcəklər. Və İslam dinindən necə ki ox yayından çıxır, onlar hələ çıxacaqlar və əgər onları harda görsəz öldürün, düz hakim işdir ya, harda görsəz öldürün və əgər onları mənlə görüşsələr, yəni mən onlarla görüşsəm, onlarla necə ad qovminlə döyüşəcəm, və öldürəcəm onları necə ad qovminə, kimi, ad qovmi kimi, çünki onları öldürməkdə öldürən adam üçün böyük əcr var. Allahu Ekber. Kim rivayət edib? Buxari Müslim, mən yox, Buxari Müslim. Buxari Müslim deyib. Aydındır, qardaşlar. Düzdür, bu hakimin işidir, ya, yəni cəmatın işidir. Ha, fikir verir, subhanallah. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem, Peyğəmbər sallarsan vaxtında yox idi olar. Nə çıxdı Zülxüveyr sonra da yox oldu. Qoymadı öndürsün, yox oldu. Ha. Və lakin gör nə deyib ola bari. Ona görə bəzən bəzilə bilməyənlər deyirdi ki, mən danışanda xavariclərdən. Deyirdi, yox deyə nöş danışır bu. Ha, bezdirdi bizi. Ha, nə qədər xavaric. Ha. Bəziləri fikirləşirdi. Amma Peyğəmbər sallarsan biz yolla gedirik. Onun vaxtında heç yox idi. İndi var, ola bilər sənin toyunda yoxdur, ola bilər sənin məhləndə, ola bilər sənin şəhərində, ola bilər sənin məclisində. Lakin bu, o demək deyil, biz danışmayaq. O demək deyil ki, yoxdursa danışmamalsan. Xüsusən də xavariclər. Aydın, hətta bunda azanlar var bu fikirlərində. Elə başa düşənlər var. Fikir ver, Peyğəmbər sallallahu aleyhi ve sellem, nə deyir ola bardı? Hələn bu harasıdır. Hələn bu harasıdır. Yaxşı, Diyanaq burada bəs deyə uzun olmasa dərs. Allah şeyxini qorusun. Allah ölən alimlərimizə rəhmət eləsin. Allah subhanahu taala bizi dində sabit etsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.